Elə danışdı ki, ana özünə yaxşı bax. Yaxşı ol ki, mənim işimin dalınca gedəf eləsə, xəstələnmə. Sıxıntılı danışırdı neyse. Elə o gündən bura mən özümə yer tapmırdım ki, görən bu uşaq niyə belə danışıb. Məktubda niyə hər bir kəsdən şey, halallıq istəyib. Ne bileyim Marizim, bak. Hamını bir-bir adından yazıb. Ki filan əmidən, filan bibidən, filan xaladan halallıq al mənim üçün. Mən də öz borcumu yerinə yetirdim. Hər bir kəsə yazdım ki, Hüseyin sizdən halallıq istəyir. Ama elə o gündən ürəyimdə bir his fırlandı ki, niyə görə bunu Hüseyin bunu eləsin ki?